me. Baxırdıq bu gün sabaha. Ay Nofər, ildən ağır gəlir il Qarabağsız. Qar-qar doğmalaşır, yollar keçdikcə soyunlar. Baxsalar bağlanış deyicəm. Xoş sevincə, lanədən don geyir çəmənim düzüm. Tər-tər bir gözümdür, bərdə bir gözümdür, ağdan bir gözüm. Toylarda oynayıb süzənimiz çox, xallı lalələri üzənimiz yox. Aynabik, kəkotu dəmləyib süzənimiz yox, lalə də yetirmir çöl, Qarabağsız. Qədirin naləsi çəkini bərşə, səxavət yangısı neylər günəşə, dağlanmış ürəyim az qalır dişə, ay natiq ətir iyi vermir gül Qarabağsız. Çəkəndə şahmalı tək gül əkəndə bənövşə boynum bükəndə Allah könlüm keçir Qarabağda. O mənim Təbrizim, o mənim Bakım, təmiz ülviyyətim, məlliyim Bakım. Ay natiq onsuzam həyatda olarmı çəkim, yazı da yazmayır əl Qarabağsız. Yad eldə şah olub dolansan yenə, sən yurtsuz yuvasız düşərsən çənə. Hər yanda töhmətsən
ötüb keçənə ölə bilirsənsə öl Qarabağsız, gülə bilirsənsə gül Qarabağsız. Şirvanda gez Qarabağda, seyr elə Şirvanda gez Qarabağda. Mehriban qarşılar qolları yadı, mehriban qarşılar qolları yadı. Kebap Qarabağda, köz Qarabağda. Tarixləri ulularda uludur, Yevlahdan keçəndə cənnət yoludur, sərin küləhlidir, soyuq suludur, Kebap Qarabağda, köz Qarabağda. Əgər seyr etmək istəsəniz o yeri, məclis qurun, səsləndirin qədri, Əbülfəti, Qaraxanı, Bakiri, Arifin seygahın, gəz, aynatı, gəz Qarabağda. Tarixləri qurulardan oludur, Yevlaxdan keçəndə cənnət yoludur. Ululardan oludur, yar Yevlağa çatanda cənnət yoludur. Sərin küləklidir, soyuq suludur. Çalış vətənini həm sev, həm sevim. Ay çalış vətənini. İllərə bəllidir. Ay Araz, damcı qulağı, ay Müşfik, hər gün gəlirdi dəstə-dəstə qonağı, Qurban Pimovun ana torpağın valihin məzarını gəz Qarabağda. Çalış vətənini həm sev, həm sevin. Çalış ki vətənini həm sev, həm də sevil. Aldanıb qürbətə eyləmə meyil. İndi ki cavansan hələ gec deyil. Aynatın məskənini sal, tez Qarabağda. Bu dağa qar düşündür, bəxtimə nar düşündür.
dağa qardışımdır, bəxti mən nardışımdır, gedirəm mən vətənə. Gedirəm mən vətənə, könlümə qarabalışımdır. Əzirəm gül gecələr, halımı əhvalımı, ay Qarabağ bil gecələr. Mən burada yağlaram zalım, mən burada ağlaram zalım, sən orada gül gecələr. Ay Arzu, Arzu, əziziyəm yazını, fələh yazıb yazını. Vallah mən ölsəm Qarabağsız, ruhum çəkər nazını. Damlərdə qar ətri var, bağlarda bar ətri var. Mən ölsəm sinəmiyim ayın, ay dostlar, ay qardaşlar, sinəmdə Qarabağ ətri var. Əzinəm gül dərdim, yaz gəlibdi gül dərdim. Bax bu gözəl musiqi tayfəsini sizlər üçün göndərdim. Ay, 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 ay. Çox sağ ol. Qardaşlar, çox sağ olsun.